U diyor sen de bakırsansa demek 9'da hiç bazı üzere birinci turda kesilmişsin. Hamının soruşturduğu sual var. İkinci tur olacak mı? Boş kalan yerlere seçim olacak mı? Bunu bir mənalı olarak deyirəm ki olacak. Amma ki bir pis xəbərim də var ki yerlerin böyle işte çox hissəsi dolub. 100'e yakın hissəsi artık 90 ise faizi dolub yerlerin. Bəs hansı yerler boş kalıb? Valla xüsusi qabiliyyət tələb edən ixtisaslar tam dolmayıb. Onların 82,76% dolub. Amma xüsusi qabiliyyət tələb etməyən yerlərin 99,92% dolub. Yəni burada çox az yer qalıb. Yəni xüsusi qabiliyyət tələb etməyən yerlərdən. Amma xüsusi qabiliyyət tələb edən yerlərdən yerlərimiz var. Yəni 82,76% yer qalıb. Ümumilikdə isə yəni 9 illik baz üzrə abituriyentlərin qəbul olmaq faizi 97,41%-dir. Yəni burada 2%-dən bir daha çox, yəni biraz daha çox yer qalıb. Sonra uşaqlar, burada nəyə deyəcəm? Azərbaycan bölməsi üzrə 8451, Rus bölməsi 191 yer. 191 yerə qəbul oldular uşaqlar. Bu da 99,92% edir. Xüsusi qabiliyyət tələb edən yerlər dedik. Azərbaycan bölməsi üzrə bu qədər, Rus bölməsi üzrə bu qədər. Bunlara özünüz baxarsınız. İndi uşaqlar biz baxacağız. Deməli, digər dövlət imtahan mərkəzinin təqdim etdiyi siyahıya. Həmçində onu deyim uşaqlar keçməmişdən qabaq. Ola bilər siz 9-3 baz üzrə birinci turda qəbul ola bilməmişsiniz. Lap alı eləməsin ikinci turda da bəzi abituriyentlər qəbul olmadılar. Yəni yenə də belə işte, narahat olmayın. Yəni ki eğer 11 illik kollecdə də imtahan verə bilərsiniz və yaxud da ki 2 il oxuyub universitetdə sənəd verə bilərsiniz. Yəni narahat olmayın. İnşallah ki xeyirlisi hər şey. Sonra şey ikinci cədvəl gəldi uşaqlar burada. Burada var dövlət ödənişsiz, dövlət ödənişli, özəl və ümumi sayım. Ödənişsiz yerlərin 98% dolub, ödənişli yerlərin 96% dolub, özəl yerlər, ümumiyyətlə yer qalıb, özəl yerlərin hamısı dolub. Cəmi isə 97,41% yerlərin siyahısı dolub. Növbəti gələn sualları 11 kollec üzrə seçim nə vaxt başlayacaq? Sentyabr ayı başlayacaq. Boş qalan yerləri isə yaxın günlərdə, yəni ki, məlumat veriləcək. Sağ olun.